21-ci il tarixdə Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə Füzuli və Zəngilan rayonlarında bastırdığı təqribən 92 min tank və piyada əleyhinə minalara dair xəritələri Azərbaycan tərəfinə təqdim edib. Humanist addım olaraq Azərbaycan tərəfi məhkəmənin hökmü ilə azadlıqdan məhrum edilmiş və təyin edilmiş cəza müddəti bitmiş 15 nəfər erməni əsiri Ermənistana təhvil verib. Bununla da Ağdamdan sonra daha 2 rayonun mina xəritəsi Azərbaycana təhvil verilib. Əvəzində isə 15 erməni əsir geri qaytarılıb.